Kur'an'da yegane bir ayeti ki, heç bir yerdə Peyğəmbərə demir ki, ya Peyğəmbər, bunu sənə vermişik, ged bunun əvəzində bunu elə. Böyle bir şey olur. Sənə əta elədik bunu. Bunun əvəzində sən də bunu elə. Dirin nafeynə gəlib olsa, bunun əvəzində deyinə, fənə gəlir, fə elə isə. Fə salli li Rabbikə. Elə isə namaz qıl Rabbinə. Və nəhər və nəhr elə. Və dələcəz. Yeganə sən. Ayədir ki, İkinci belə bir şey yox. Üçüncüsü nə var? Üçüncü ayənin özəlliyi nə var? İnnə şaniyyəkə olabda. Quranda yeganə ayədir ki, Allah Taala ona tənə eləyənlər üçün ki, Quran özləri belə olsun. Belə olacaq. Olar ki, sənə belə deyirlər, özləri belə olacaq. İnnə şaniyyəkə olabda, Quran özləri sonsuz olacaq. Şimdi bu boyda üç tane ayının içerisinde bu boyda hengamı yaradan Allah-u Teala deyorsan ki burada neden gel söyle? Kulağdan. Ya şimdi bu beşte oldu şimdi. Ne kulağı başı? Kulağı nedir? Bir kulağla dalgalaşıp oturmak insan değil. Kulak nedir? O kulağdan olanı dinler. Bu tamam başka bir şey. Bu başka bir şey. Deməli, bunlar həmən o konserdir. Çoxluq, Allah əmət alın. Sadəcə olaraq, bunlar belə bir şey ki, işin sənindir. Sənə xidmət edir. Ancaq ondan bəhrələnmək inanı var. Başqa heç nə. İndi diqqət elə gələn ki, biz bir-birimizə baş sağlığı veririk. Bunlar dünyasını deyişəndə. Yəni, o neyməti biz itirmişik bugün. Bugün itirmişik. Bilir səsində niyə görə? O gedib, o birisi bulaq gəlib, biz bir-birimizə baş sağlığı veririk itirdiyimizə görə. Ağlayırıq, onların alını ağlamırıq ki. Onlar şəhid olublar, ölüm ölmək deyil, yer dəyişməkdir, fənadan bəqaya köçməkdir, meydir, müzamı gəncəm demişim. Bu tamam baş, biz ağlayırıq. Əslində, ağlayırıq, ağlamalıyıq nəyə? Onları biz yox. Ümmət imam öldürür. Biz deyəndə, bu gözəm, yox ki, mən şey eləməmişəm, yox, ondan biz, yəni biz ümmət. Biz ümmət. Biz elədik bunu. Və bugün bizim o insan, bu ümmət, bu müsəlman ümmətinin etdiyini Allah-u Teala bilim verir, öldürürsünüz. İsim verir, öldürürsünüz. İsim verir, öldürürsünüz. Aklımsını seçir deyilir. Teşekkür ederim. Üçsüz imam kaydını bilen de ölsüz değil Allah. Bu işi. Ay Allah, biz hamımız böyle de öyle yapıp, iki tane aramızda yatsı var. Yatsı var, onlar elağa sağlayız eyle. Bu yakşılar. Bu yakşılar elağa sağlayız eyle. Var yakşımız aramızda, rab yakşı. Yakşılar var, o kişiler ümumi naib olacaklar. Xüsusi naib olacaklar. Her ne olarsın, həmişe elağa olacaklar. Bəs biz orada qalanlar, biz qara günlər deyilik, Allah da o düşük, o ilə əlaqı saxlayanlarla süzə əlaqı saxlayanlar. Amma əlaqı hal, biz zülmət deyilik. Yəni, o mənəvi günəş qeybdədir. Günəş qeybət, indi bu dağda ki qaranlıqdır, günəş partiyib dağılmayıb ki. Qeybdədir də. Sabır, günəş çıxacaq, zuhur əliyəcək. Amma bu gün qeybdədir. İndi bu gün qeybdədir deyər, diqqət edin. Burada müxtəlif fikirlər formalaşır. İmam qeybdədir, İmam azan gələcək. Hər ümid kəsiləndən sonra zülm hər kəs xanda. Onda başlayaq zülmü çoxalmağa ki, imam tez gəlsin. Onda belə çıxır ki, günəş batandırsan, ləmpə yandırmırsan, ışıq yandırmırsan. Bəsinə insan zülmətin bağrını yarmaq üçün mütləq hərə özü boyda bir işin yandırmaq. İndi biz də bir mən şam boydayam, adam var, nə bilim, yüzlük lampıskadır, adam var, projektordur, adam var, nə bilim, generatordur. Burada baxır adamına, insanına ki, nə qədər işıqlandıra bilmiş. Amma hərə öz gücü çatan qədər ki, bu zülmətin bağrını yarmalıdır. Bu zülmətin bağrını yarmaq üçün də insan tanımalıdır, həqlə batılıdır.
İnsan bilməlidir ki, haq nədir, batıl nədir? Allah-u Teala Quranda neçə yerdə Peyğəmbərə deyir ki, ümmətə deyilən ki, bu risalətin müqabilində sizdə neçə istəmir? Neçə yerdə bunu deyir? Sonra bir yerdə deyir ki, bu risalətin müqabilində sizdən heç nə istəmirəm, illa bir şeydən başqa ki, bu yolla nə edin? Düz gedin. Bu yolla düz gedin.